Sosial mediada vegan pəhrizini təbliğ edərək milyonlarla izləyicisi olan Janna de Art kimi tanınan sosial media fenomeni dünyasını dəyişib. Rusiyalı 39 yaşlı vegan fenomen Janna Samsonova 5 il çiğ vegan pəhrizinə riayət edib və 4 il ərzində pəhrizinin yalnız meyvələrdən, günəbaxan toxumlarının və şirələrdən ibarət olduğu məlum olub. Janna xroniki xəstəliklərdən əziyyət çəkən, həyatının mahiyyətini dərk etməyən həmyaşıdlarından daha çox gənc və sağlam göründüyünü iddia edirdi. Bloger uzun zaman yalnız ekzotik meyvə ilə qidalanıb. Cənub-Şərqi Asiyaya səfəri zamanı Janna'nın Malaziyadakı klinikalardan birində yorğunluq və aclıqdan öldüyü bildirilir. Anasının sözlərinə görə Janna Samsonovaya orqanizmin tamamilə tükənməsi diaqnozu qoyulub. Xatırladaq ki, təxminən bu diaqnozla 2023-cü ildə Soçidə çiğ qidanı təbliğ edən bloger Maksim Lütinin bir aylıq körpəsi ölüb. Ata öz oğlunu aç saxladığı üçün uşaq qida çatışmazlığı və pnevmoniyadan dünyasını dəyişib. Məhkəmə tərəfindən Lütin 2 aylıq həbs olunub və dindirilmə zamanı kişi bütün günahı uşağın anasının üzərinə atıb. İstintaq isə müəyyən edib ki, bloger qadın körpəni yedizdirməsin deyə ən azı gündə 3 dəfə uşağı anasının əlindən alıb. Maksim Lüti öz övladına işgəncə verməkdə və onun qətlində ittiham olunub.